Azərbaycan Respublikası Prezidenti İlham Əliyev dünən Axsu rayonuna səfər edib, ölkə başçısı sakinlərlə görüşüb, onlarla söhbət edib. Prezident Axsu sakinlərinin ərizələrini qəbul edib, daha sonra ölkə başçısı sakinlər önündə çıxış edib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva martın 7-sində Şamaxıda zəlzələdən zərər çəkmiş ailələr üçün tikilən yeni evlərlə tanış olublar. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva əvvəlcə Şamaxı şəhərinin Salman Mumtaz küçəsində Rasim Həsənovun yeni tikilmiş evində yaradılan şəraitlə tanış olublar. Çay süfrəsi arxasında ailə üzvləri ilə söhbət ediblər. Sonra dövlət başçısı və birinci xanım şəhərin Teymur Əliyarbəyov küçəsində Elmira Həsənovanın və Səttar Bəhruzadə küçəsində Vüqar Teyfurovun ailələri üçün tikilən yeni evlərdə yaradılan şəraitlə tanış olublar. Ev sahibləri ilə söhbət ediblər. Daha sonra ölkə başçısı Heydər Əliyev Fondu tərəfindən həyata keçirilən məktəbə qədər təhsil proqramı çərçivəsində Şamaxının Şəhriyar qəsəbəsində yeni inşa olunmuş 4 saylı körpələr evi uşaq bağçasının açılışında iştirak ediblər. Ermənistanın baş naziri Nikol Paşinyan ölkə Milli Məclisində keçirilən hökumət saatında Qarabağ münaqişəsi ilə bağlı məsələləri müzakirə edib. O deyib ki, səmərəli danışıqların keçirilməsi üçün səmərəli danışıq formatı olmalıdır. Paşinyan bildirib ki, belə bir format 1994-cü ildə mövcuddur və Dağlıq Qarabağ bu formatda danışıqlar prosesinin bərabər hüquqlu tərəfi kimi tanınır. Azərbaycan tərəfinin Qarabağa ən yüksək muxtariyyət verilməsi təklifi ilə bağlı məsələyə toxunan Paşinyan deyib ki, Qarabağ xalqının öz müqəddəratını müəyyən etmək haqqı var və o bu haqqdan istifadə etməlidir. Stat. Ən yüksək səviyyədə muxtariyyət nə deməkdir? Dağlıq Qarabağ xalqı öz mövqeyini dəqiq bildirib. Dağlıq Qarabağ xalqının öz müqəddəratını müəyyən etmək hüququ var, o bu hüquqdan istifadə edə bilməlidir. Beynəlxalq icmaya gəlincə isə hesab edirəm ki, ATƏT-in Minsk qrupunun çərçivəsində elə prinsiplər təsbit olunub ki, bu prinsiplərin çərçivəsində tənzimlənmə əldə olunmalıdır. Çox mühümdür ki, bu prinsiplərdən biri kimi xalqların öz müqəddəratını təyin etmə hüququ təsbit olunur. Hüquqşünas Yalçın İmanov Sumqayıt İnzibati İqtisadi Məhkəməsinin qərarına şikayət verib. Şikayəti aprelin 2-sindən Sumqayıt Apellyasiya Məhkəməsində baxılacaq. Yalçın İmanov İnzibati İqtisadi İnstansiyaya Vəkillər Kollegiyası Rəyasət Heyətinin 20 noyabr 2017-ci il qərarının ləğvi istəyi ilə üz tutmuşdu. Rəyasət Heyətinin həmin qərarı ilə Yalçın İmanovun vəkillik fəaliyyətinə xitam verilməsi üçün məhkəməyə müraciət olunub. Məhkəmə baxışına qədər Yalçın İmanovun vəkillik fəaliyyəti dayandırılıb. Rəyasət Heyətinin 20 noyabr 2017-ci il qərarı Penitensiar Xidmət Rəhbərliyinin şikayəti əsasında çıxarılıb. Həmin şikayətdə bildirilib ki, Yalçın İmanov hüquqlarını müdafiə etdiyi Abbas Hüseynova Qobustan həbsxanasında işgəncə verilməsi haqda yalan məlumat yayıb. AXCP-dən yayılan məlumata görə fəallardan Nicat Abdullazadə, Fərid Əsədov və Əli İmanxanlı bu partiyanın Suraxanı şöbəsinin Gənclər Təşkilatının sədri Xəlqi Hüseynə baş çəkməyə gediblər. Xəlqi Hüseyn bir müddətdir ki, xəstəxanada yatır. O insult səbəbindən bir neçə gün komada olub. Odur ki, onlar partiya yoldaşına baş çəkmək üçün xəstəxanaya gediblər. Xəstəxanadan geri qayıdanda saxlanılıblar deyə partiyadan qeyd ediblər. AXCP-dən deyiblər ki, Fərid Əsədov və Əli İmanxanlı 1-2 saatdan sonra sərbəst buraxılıb. Nicat Abdullazadə isə qalıb. Çox güman ki, bugün martın 7-sində hakim önünə çıxaracaqlar. Bizə deyilənə görə onları Xətai rayon polis idarəsinin əməkdaşları saxlayıb, inzibati cəzə və ya cərimə edilə bilərlər. Hələ ki, məhkəmə olmayıb, bunlar ehtimallardır, deyə AXCP-dən bildiriblər. Bu deyilənlərə hələlik Xətai rayon polis idarəsi və Daxili İşlər Nazirliyindən münasibət almaq mümkün olmayıb.